Bax gördüyünüz kimi uşaqlar, kartoşkanı da doğradıq, atdan yığdıq. İndi bunu da sousunu da gördünüz də nə edirik. Soya sousudur, yağdır, paprikadır, duz istiyor. Duz istiyor, soya sosu, yağ. Şu. Paprika. Dedim, ha. Şu. Qoyarım duxovkaya uşaqlar. Duxovkaya qoyağım. Atdan da kartoşkadır, soğandır, duzdadır, istotdadır. Kartoşkanı da biz balaca marinavat elədik. Yəni qırmızı istiotdur, duzdur, qəşəng atdan soğan və bunu. Hə. İndi onu insan baxanlar deyir ki, ay belə eləmirlər.